Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Allah Şükür Paşazadə Peyğəmbər sirəsindən gələcəyə doğru baxış, Peyğəmbər sirəsində sivilizasiya dəyərləri mövzusunda beynəlxalq konfransda iştirak etdi. Mərakeş kralı Əlahəzrət Kral 6-cı Məhəmmədin himayəsi altında keçirilən beynəlxalq konfransın ilk sessiyasında Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadə çıxış etdi. Beynəlxalq konfrans İSESKO, Məhəmmədiyyə Üləmalar Liqası, İslam Aləmin Liqası, habelə Mədinədə yerləşən Məhəmməd Peyğəmbərin Sirəsi Muzeyinin təşkilatçılığı ilə baş tutdu. Tədbirin açılış mərasimində Pakistanın baş naziri İmran Xan, Böyük Britaniya şəhzadəsi Charles, Ərəb Fikri Forumunun prezidenti İordaniya əmri Əl-Həsən bin Talal, Nigeriya Federativ Respublikasının prezidenti Muhammadu Buhari və BMT Sivilizasiyalar Alyansının yüksək nümayəndəsi Miguel Angel Moratinos fəxri qonaq statusunda çıxış, müraciətlər etdilər. Azərbaycan prezidenti İlham Əliyevin nüfuzlu tədbir iştirakçılarına salamlarını yetirən Şeyxülislam Allah Şükür Paşazadə mötəbər forumun yüksək səviyyədə təşkilinə görə təşkilatçılara Salim Əl-Malikə, Əhməd Əbbadiyə, Məhəmməd Əl-İsaya təşəkkürünü bildirdi. Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadə öz onlayn çıxışında səmavi dinlər üçün müqəddəs məkan olan Qüds Əl-Şərif ətrafında baş vermiş son hadisələrin hər zaman olduğu kimi mömin, inancılı insanlar üçün həssas məqam olaraq xüsusi önəm kəsb etdiyini vurğuladı. Biz Qüds'də atəşkəs qərarını təqdir edirik. BMT qərarlarını əsas tutaraq sülh, ədalət və əminamanlığın bərqərarı üçün dualar edir, həlak olanlara Allah Taala'dan rəhmət diləyirik. Müqəddəs Qudş uca yaradanın hökmünə və iradəsinə uyğun olaraq əhli kitab üçün ibadət və diyalog məkanı olmalıdır. Bu isə konfransımızın qayəsinə, Peyğəmbərimizin sirəsinə uyğundur. Bu məqamda müqəddəs İslam dinimizi bəşəriyyətə çatdırmaq üçün Allah Taala tərəfindən seçilmiş Peyğəmbərimiz Məhəmməd Əleyhisselamın həyat yolundan bir daha bəhrələnmək üçün bir araya gəlməyimiz olduqca vacib və Allaha xoş gedən əməllərdəndir. Konfransdakı çıxışında Şeyxülislam Allah Şükür Paşazadə bu yaxınlarda İSESKO təşkilatının yüksək səviyyəli nümayəndə heyətinin işğaldan azad olunmuş Qarabağ torpaqlarını ziyarət etməsini, Azərbaycan ərazisində Ermənistan tərəfindən soyqırıma məruz qalmış dini mədəni abidələrin bərpası işinə əməli yardım niyyətini yüksək təqdirə layiq hal kimi dəyərləndirib minnətdarlığını bildirdi. Azərbaycan dövlətinin öz ərazi bütövlüyünü bərpa etmək yolunda haqq mübarizəsinə mənəvi dəstək və həmrəylik nümayiş etdirən bütün beynəlxalq təşkilatlara və dünya birliyi dövlətlərinə səmimi minnətdarlığımızı və təşəkkürümüzü ifadə etməkdən şərəf duyuram. Möhtərəm forum iştirakçıları, yaşadığımız mürəkkəb dövrdə qarşılıqlı əməkdaşlıq, həmrəylik nümayiş etdirmək, möhtaclara və zəiflərə dəstək vermək, insanlar üçün gələcək ümid işığı tutmaq sonuncu Peyğəmbərimizin sirəsindən əxs edəcəyimiz ən önəmli dərslərdən biridir. Dua edirəm ki, Uluq Yaradanın köməyi ilə dünyamız bəla və xəstəliklərdən, hərb və fəlakətlərdən ən yaxın zamanda qurtulsun inşallah. Beynəlxalq konfransın sessiyalarında Misirin baş müftisi Şauku Əllam, Oca Üləmələr Şurasının prezidenti, Mərakeş Üləmələr Ali Şurasının üzvü Mustafa Ben Hamza, Böyük Britaniya Oxford İslam Araşdırmaları Mərkəzinin direktoru Dr. Fərhan Nizami, İordaniya Al-Əl-Beyt Universitetinin akademik məsləhətçisi Dr. Amir Əl-Hafi, Beynəlxalq Din və Diplomatiya Mərkəzinin prezidenti Professor James Patton, Kopt Kilisəsinin Sudan Patriarxı Amba Filoteus Faraj, Dinlər Sülh Uğrunda Təşkilatının baş katibi Azza Karam və başqa tanınmış şəxslər çıxış etdilər. 4 sessiyadan ibarət video konfransın yekunlarına dair bəyannamə qəbul edildi.